Ha bu. Gözəl bulaqdır, deyilmi? Həm oğlu müəllim yoldaş Muradxan müəllim buranı ziyarət eləyəndə Çingizdən bu bulağı Muradxan müəllim, dedim Rəhman müəllim burada bir bulaq tapmışam dedim. Çox xoş, çox xoş. Bura kəndin yerinin bulağı deyirdilər. Daimi Ərdəkəviyə və Qazinə rayona gəlində bu sudan sildi. Dedi bunun adını qoyuram Üstosun bulağı. Çoxlar bulağı. Məraz dərsən dedim, bay, mənim üçün xoşdur, xoşdur. Üstosun bulağına o vaxt, kolvatın bulağına şükür mən düzəldib qoymuşdur. O Üstosun bulağı idi, bu da dostlar bulağıdır. Həm də İhsan bulağı, elə yolu sudur. Həm də İhsan bulağıdır, bəli. Mən elə dedim, o fikir mənimdir. Ziyarətdir, gəlib gedəndə içi. Hə, əziyyət çək, buranın yolun zadını təmizləyiblər hamısın. Sərgiyə salıb, biz yüz yer bizim Gəncədən belə, Kəpəzdən belə, Mrovdan belə gəldik. Belə sərgəli bulaq hələ düzətmirdik. Su çoxdur, amma sərgiyə salınır olmuyor. Murat olmadım, sağ olsun ki, bunu Çingizlə birlikdə sərgiyə saldılar. Hamı gəlib gedən, gündə içi lükürülənlərə hamısına rəhmət oxuyur. Hə, daşdan çıxıq. Hə, gözəl su, gözəl Qozlu kəndinin qəbirsanlarının böyründə kənd yerinin bulağı. Dostlar bulağı. Həm də İhsan bulağı. Hə, dostlar bulağıdır. O dostlar bulağını düzəldən Muradxan müəllim olur. Rəhbərliyinə. Çingizlə bir yerdə sağ olsunlar. Çingizlə birlikdə, dostları ilə birlikdə. Bəli. İndi sağ olsunlar. Bütün yoldaşlar, kim əziyyət çəkirsə hamı sağ olsun. İhsandır. Su var, sizdən təmiz nə var dünyada? Oradan da su həyatdır. Bu öndərimiz deyir ki, su həyatdır. Su səhət mümkün deyil, doğrudan da elə, canlı rəhmət eləsə. Bu öndərimiz. Sağ olun.